heç vaxt buraxmayan düşüncələr var. Sanki başqa işləri yoxmuş kimi bütün zamanlarını sənin beynində ora-bura qaçmaqla keçirirlər. Atdıqları hər addım işkəncə kimi məhv edir beyni. Unutmaq və azacıq da olsa rahatlamaq istəyirsən, ancaq yorulmayan düşüncələr qaçmağa davam edir. Əgər o düşüncələrin birazcık da olsa rəhmləri olsaydı, çıxıb gedər və xoşbəxt olmaq üçün mənə zaman qazandırardılar. Onlarla dostluğumuz uzun illər öncə başlayıb. Gəldikləri gün xəbər etmədən birdən-birə gəlmişdilər. Hələ də xatırlayıram o günü. Gün batmaq üçün öz üfüqlərini də götürüb getmək istəyirdi. Gedişi elə gözəl idi ki, səmanın arıncı şualar bəzəmişdi. Yaranan əsrarəngiz gözəlliyin dadını çıxarırdım. Birdən ağlıma gəldilər. Və o gün bugündür içimdə narahatlıqlarla yaşayıram. Beynim suallar yaratmağa və onlara cavablar tapmağa çalışırdı. Buna necə son qayacağımı bilmirdim. Məcbur qalıb beynimi doyurmağa çalışırdım. Onu hər doyurduğumda daha çox acır və həddini aşırdı. Suallara cavab axtarışlarında bir çox bəzi şey itirdim. Hisslərimi, dostlarımı, inanclarımı və bir daha qayıtmayacaq köhnə məni. Hazırda arsızlaşmış, acgöz beynim mənə icazə vermir ki, təsadüfən əlimə düşən xoşbəxtlikləri yaşaya bilim. Bir az dayanır və birdən yox, bəsdir, dur cavab axtaraq deyir. Ölü dostlarım beynimin bir daha heç vaxt düzəlməyəcəyini və daha da pis olacağını deyir. Vaxtı ilə onlar da eynisini yaşayıblar. Deyirlər ki, narahat olma, öldürmür. Mənim əziz ölü dostlarım, siz bilmirsiniz ki, mən elə ən çox bundan qorxuram.